Dekabrın 5-dən Yüksək Texnologiyalar Həftəsi çərçivəsində Bakutel 2017 sərgisinə başlanılacaq. Sərgi dünyanın 20 ölkəsini təmsil edən 192 şirkəti bir araya toplayacaq. Dekabrın 8-nə də davam edəcək sərgidə elektron hökumət və elektron imza infrastrukturları, nanotexnologiyalar və müasir telekommunikasiya avadanlıqları nümayiş olunacaq. Ölkəmizdə informasiya kommunikasiya texnologiyaları sahəsində bir il ərzində görülmüş işlər haqqında siz bu sərgidə əyani şəkildə məlumatlar əldə edə biləcəksiniz. Həyata keçirmiş layihələr haqqında ətraflı sizlərə təqdimatlar, məlumatlar, əyani olaraq bu həyata keçirmiş layihələrin imkanları nümayiş etdiriləcək.